Şərqin zənginlikləri haqqında göz qamaşdırıcı və bir o qədər də sirli məqamlar hər zaman qərbin marağını çəkib. Müstəmləkələr dövründə dəniz səfərlərinin asanlaşması ilə iştah qabardan şərqə yürüş həm də yeni kəşflər demək idi. Şərq ilə qərb arasında quru yolundan daha etibarlı və daha qısa ticarət yolu tapmaq istəyənlərdən biri də Xristofor Kolumb idi. Onun fikrincə, Asiyaya çatacaq bu etibarlı yol ancaq Atlantik okyan dənizlərinin keçilməsi ilə mümkün ola biləcəkdi. Qaranlıqlar dənizi adlanan Atlantik okyanına açılmağa o dövrə qədər kimsə cəsarət edə bilmirdi. Buna görə də Kolumbun fikri ciddi qarşılanmır və macərəpərəstlik kimi qəbul edilir. Səyyah, ehtiyac duyulan maliyyə dəstəyini İspaniyadan təmin edincə, tarixin ən böyük kəşfiyyat gəzintilərinə başlayır. Əslində Kolumbun məqsədi yeni yerlər kəşf etmək deyil, Şərqi Hindistan adalarına və Asiyaya çatmaq idi. Buna görə Haitinin də içində olduğu adaları ayaq bastığında buraları Hindistan deyil, Yeni Brigitə, yəni Amerika torpaqlarının davamı olduğu ağılına gəlmədi. Yerli xalqa hindli mənasını verən Induist deyir buna görə. Amma bununla belə İspaniyaya yeni müstəmləkələr qazandırır və Çinə doğru yol alır. Xristofor Kolumb yeni tapdığı adaların və rotasının üzərində olan digər sahilləri xəritəsini çəkir. Ancaq o xəritə heç zaman tapılmır və böyük bir sır olaraq qalır. Ta ki, 1929-cu ildə İstanbuldakı Topkapı Sarayının muzeyə çevrilməsi əsnasında bənzərsiz bir xəritəni yenidən mövcudluğuna qədər. Bəzi şeylər zamanını gözləyir. Yenidən gün üzünə çıxacağı, qədim təntənəsinə qovuşacağı, dəyərin daha yaxşı biləcəyi zamanı. Topkapı Sarayında olan xəritə də belədir. Amma bu, Xristofor Kolumbun deyil, Piri rəisin xəritəsidir. Və təkcə Türk deyil, dünya dənizçiliyinin maraq dairəsinə düşən çox mühüm sənəddir. Kolumbun heç zaman tapılmayan xəritəsini də izlərini daşıyır, Piri rəisin bu xəritəsi. Türkiyə Milli Muzeylər İdarəsinin direktoru Xəlil Ətəm bəyin tapdığı xəritə Hollandiyada keçirilən Şərq Elmləri Kongresində alimlərə təqdim edilməsi ilə böyük əks-səda yaradır. Tarixə böyük əhəmiyyət verən Türkiyə Cümhuriyyətinin qurucusu Mustafa Kemal Atatürk'ün tövsiyəsi ilə Piri rəisin xəritəsi çap edilir və yayılır. Piri rəis məşhur xəritəni təxminən 500 il əvvəl çəkib, həm də çox az səhvlə. Üstəlik, hələ paralel və meridian ölçmələrinin kəşf edilmədiyi, fotonun yaranmadığı, beykilərdən görüntülərin yerli dibli olmadığı bir zamanda. Dünya xəritəsinin hazırlanmasına isə hələ 2 əsr vardı. Piri rəis xəritəni orta əsrlərdə istifadə edilən bir texnika ilə çəkib. Portalan texnikası adlanan bu üsulda əsas nöqtələrə külək dirəklə yerləşdirilir və rütubətdən yaranan radial xətlər, sahillər, adalar və limanlardan yayılan xətlərlə birləşdirilir. Bu yolla dənizçilər həm öz istiqamətlərini müəyyənləşdirə, həm də gəminin nə qədər yol getdiyini təyin edə bilirdilər. Piri rəis portalan texnikasından istifadə edərkən, dövrünün digər kartoqrafları kimi özünü səyahat qeydlərini diqqətlə nəzərdən keçirir. Körfəzlər, burunlar, adalar və limanları ümumi şəkildə təsvir edərək bu qeydlər əsasında o zamanlara xas olmayan xəritələr tərtibidir. Bu xəritədə Piri rəisin coğrafi bilikləri, dənizçilik təcrübəsi və uzaq görünəliyi aydın görünür. Onun Avropa və Afrikanın qərb sahilləri ilə Cənubi Amerika sahillərini çəkdiyi bu ilk xəritəsi dövrünün ən qabaqcıl məlumatlarını əks etdirən bənzərsiz iş adlandırılır. Piri rəis bu məşhur xəritəsini hazırlayarkən 20 xəritədən faydalandığını qeyd edib. Bunlar böyük İskəndərin zamanından qalan, Portuqaliyalılar və Ərəblər tərəfindən çəkilən və Xristofor Kolumbun Amerika xəritəsidir. Piri rəis müasirlərindən ayıran və onun bir alim kimi qiymətləndirilməsini təmin edən də məhz budur, istifadə etdiyi qaynaqları göstərməsi. Bunu Piri rəisin özü belə izah edib əl yazmasında. Dövrümüzdə belə bir xəritə yox idi. Fəqir bəndəniz xəritəni çəkdi və son şəklini verdi. Məlumatlar biri Ərəblər tərəfindən Cəfəriyyə adlanan, digər Böyük İskəndər zamanından qalma, ümumilikdə isə 20 xəritəyə söykənir. Bu xəritə 8 Cəfəriyyə xəritəsi, Hindistan və Çini göstərən bir Ərəb xəritəsi, o cümlədən Qərb diyarlarını göstərən Kolumb xəritəsinin müqayisəsi nəticəsində ortaya çıxıb. 7 dənizin bu xəritəsi doğru və etibarlıdır. Bəs qoca rəis kimi tanınan Piri rəis kim idi? O Türkiyənin Gelibolu rayonunda doğulmuşdu. Məşhur əsəri olan Kitab-ı Bəhriyyədə, yəni
Dənizli kitabında əmsi ilə birlikdə Aralıq dənizində dəniz qoldurluğu etdiklərini, sonralar dövlət xidmətində çalışdıqlarını yazıb. Tanınmış Admiral əmsi ilə birlikdə Osmanlı donanmasında bir çox müharibədə iştirak edən Pirreis, əmsinin ölümündən sonra Gelibolu'ya dönür və xəritəçilik işlərini başlayır. Əlindəki xəritələri öz müşahidələri ilə birləşdirərək ilk dünya xəritəsini çəkir. Dəvə dərisi üzərində 9 rəngdə işlədiyi xəritə 86 cm-dir. Rəvayətlərdən yadında qalanları da, təcrübəsində qazandıqların da, elmi biliklərin də xəritəyə daxil edib. Orta və Cənubi Amerika, Afrika, İspanya və Fransanın da olduğu bir sıra Avropa sahillərində çəkib. İnsanların yerləşdiyi əraziləri qırmızı, kimsəsiz yerləri isə qara rənglə işarələyib. Dağları qabartma, çayları isə qalın xətlərlə təsvir edib. Xəritədə dənizçilər üçün çox əhəmiyyətli məlumatlar qeyd edilib. Dənizdəki dayaz yerləri qırmızı nöqtələrlə, gizli qayalıqlar isə xaç işarələri ilə göstərilib. Sət axıntıları, daşlıq, qumluq yerlər tək-tək yazılıb. Bundan başqa, xəritədə insan, heyvan, balıq şəkillərinə də yer verib. Xəritə başdan ayağı diqqət çəkir. Cənub qütbünün də bu xəritədə göstərilməsi daha çox marağa səbəb olur. Çünki buzlaqlarla qapalı qütbün kəşfi xəritənin çəkilməsindən hələ 300 il sonra reallaşacaqdı. Amma Pirreis Antarktida buzlaqlarının altındakı sahilləri də çəkmişdi. Bəziləri bu xəritənin buzlaqlar dövrü məlumatlarından alındığını iddia edir. Çoxu isə Pirreisin öz ölçü səhvləri ilə hazırladığı bu xəritənin kosmosdan göründüyü kimi çəkildiyini də bildirir. Xəritəni görüb itkin qıta Atlantidanı axtarmağa cəhd edənlər də olub. Pirreis 15 il sonra bu dəfə Ceyran dərisi üzərindən çox diqqətli və ayrıntılı şəkildə yeni bir xəritə çəkir. İlk xəritədə boş olan yerləri tamamlayır, bilinməyən yerləri isə yenə boş buraxır. Atlantik okeanın şimalı, Kuba, Haiti, Bahama və Antil adaları arxipelagı bu ikinci xəritədə doğru təsvir edilir. Pirreis Osmanlı donanmasında İspanya, Venesiya və Geniyaya qarşı vuruşub. Adı fətlərə yazılıb. Ömrünün 75 ilini dənizlərdə keçirib. Hər cür hava şəraiti və təhlükənin öhdəsindən gəlib. Əldə etdiyi təcrübələri, gördüyü yerləri xəritələrinə və kitablara köçürüb. Və bunları edərkən təkcə bir dərisi kimi deyil, eyni zamanda bir alim kimi də hərəkət edib. Qaynaqları göstərib. Pirreisin xəritəsi öz dövrünün ona qədərki bütün məlumatlarından istifadə edilərək ayrıntılara qədər işlənməsi, yol göstərməsi və əsrlər boyu sonra öyrənilməsi baxımından son dərəcə əhəmiyyətli xəritədir.